Gün orta saatlerinde İrəvanda olan Avropalı diplomatlar Zengezur istiqamətində cəmlənən Ermənistanın məxsus yük avtomobillərinə baxış keçirib. Azərbaycanın mövqeyi isə dəyişməzdi. Lakin sərhəd keçid məntəqəsindən bu avtomobillərin hərəkətinə yol verilməyəcək. Ərazidə gün ərzində baş verən gedişatla bağlı ən son məlumatları əməkdaşımız Şöhrət Eyvazov çatdırır. Ermənistanın Goris istiqamətində 19 tırla göstərdiyi siyasi şounun 3-cü günü tamam oldu. Günün yekununa nəzər salaraq deyə bilərik ki, səhər saatlarında həm həmin istiqamətdə, həm də Laçın sərhəd buraxış məntəqəsində heç bir canlanma müşahidə olunmadı. Günorta təxminən saat 2 radələrində isə ərazinin mərkəzi hissəsinə bir qrup şəxsin gəldiyini gördük və erməni kanallarının məlumatına əsasən məlum oldu ki, onlar diplomatik korpusun, Ermənistanda fəaliyyət göstərən diplomatik korpusun nümayəndələridir. Eləmin kanalların məlumatına görə nümayəndələr sürücülərlə söhbət ediblər və əraziyə baxış keçirdiblər. Lakin Azərbaycan tərəfi bəyan edir ki, orada şov nə qədər davam eləsə və humanitar yük adı ilə bu təxribat cəhdləri nə qədər çəksə də Azərbaycan tərəfi bəyan elədiyi kimi Laçın sərhəd buraxılış məntəqəsindən yüklərin keçirilməsinə icazə verməyəcək. Əvəzində alternativ olaraq Ağdam-Xankəndi yolundan istifadə imkanı qalmaqdadır.